İsmayılov vağzalında xəttə buraxılan avtobus və marşrutlara nəzarət gücləndirilib. Yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi, ictimai nəqliyyat vasitələrinin sürücülərinə daha məsuliyyətli və cəmiyyətə daha qayğıkeş olmaları, sürücülərin yol hərəkəti təhlükəsizliyi qaydaları ilə bağlı məlumatlıq səviyyələrini yüksəltmələri, qanuna əməl etməyən sürücülərə müvafiq tədbirlərin görüləcəyi ilə bağlı tövsiyə və tapşırıqlar verilir. Qeyd edək ki, ötən il İsmayılov vağzalında 2 sürücü sürət həddini aşdığı üçün bir sürücü qaydalara əməl etmədiyinə görə 4 Ford avtomobili isə yararsız olduğuna görə xəttdən uzaqlaşdırılıb. Maşının təmizliyi yoxlanılır, istismara yararlılığı yoxlanılır, maşının hər şey.